Salam əzizlərimiz, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun. Yeni bir gündə hamınızı salamlayırıq. Bugün sizə Yeni Yasamalda 12 mərtəbəli yeni tikili binanın ikinci mərtəbəsində qanuni iki otaqlı, radno iki otaqlı bir mənzili təqdim edəcəyik. Təmirli mənzildir, yüngül kosmetik təmirə ehtiyacı var. Mənzil təcili olaraq bazar dəyərindən aşağı qiymətə satışa təklif olunur. Mənzili sizlərə təqdim edəcəm. Qiymətdə videonun gedişatı zamanı sizlərə qeyd edəcəm. Xahiş olunur videonun sona qədər izləməyi. Kanalımıza abunə olaraq videomuzu bəyənməyi də unutmayın. Bu sayədə siz həm bizə dəstək olub, həm də satışda olan digər mənzillərdən də dərhal xəbərdar olacaqsınız. Giriş hissəmizdir. Giriş hissəmizdən mənzilə daxil oluruq. Girişdə solda mənzilimizin hamam tualeti yerləşir. Aksesuarlarımız mövcuddur, çox genişdir. Gələcəkdə istəyən şəxs olsa oranı duş kabin kimi ayırada bilər. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsində 77 nömrəli marşrutun son dayanacağında yerləşir. 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşməkdədir. Burada mənzilimizin qardrobu yerləşir, gördüyümüz kimi qardrobumuz da mövcuddur, çox genişdir, əşyanızı bura rahatlıqla yerləşdirə bilərsiniz. Giriş döşəmə kafildir, buradan gəlirik, burada mənzilimizin mətbəxi yerləşir, geniş mətbəximiz mövcuddur. Mətbəximizdən eyvanımıza çıxışımız da var. İstilik sistemimiz kombidir. Bataryalarımız da mövcuddur. Gördüyünüz kimi mətbəx mebelimiz de mövcuddur. Mənzilimizin qiyməti de çox münasib qiymətdir. Mənzilimiz haqqında ümumi məlumatı yenidən verim. Mənzilimiz 73 kvadrat deyil. 78 kvadrat metrdir. Az önce səhv olarak məlumat verdim. 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 78 kvadrat ümumi sahəyə malikdir. Qiyməti isə 95 min manatdır. Təcili satılır. Real alıcıya da indirim olunacaq. Mənzilimizin sənədi də kupçadır, çıxarışdır. İpotekaya, dövlət ipotekasına yararlıdır. Bu otağımızda yaşayış olmadığı üçün aboyumuz da atmışdır. Alan şəxs buranı öz zövqünə uyğun aboyunu da dəyişə bilər. Gördüyümüz kimi qanuni iki otaqdır. Heç bir pridelka işləri də görülməyib. 78 kvadrat ümumi sahəyə malikdir. Qiyməti 95 min manat başlanğıc qiymətdir. Real alıcıya da mənzilə baxdıqdan sonra danışıqlar əsasında da endirim olunacaqdır. Gördüyümüz kimi qonaq otağımızda kifayət qədər genişdir. Ətraflı məlumat üçün və mənzilə yəni şəkildə baxmaq üçün aşağıda qeyd elədiyimiz əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişlərdə görüşənədək.